Salam, değerli Azerbaycanlılar, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Eğer kanalımıza abone değilsinizsə, buyurun kanalımıza abone olun. Ve videolarımızı beğenin ve paylaşın. Aldığım etibarlı mənbələrdən məlumata göre, show business'de 3-4 müğənni həbs olunacaq. Bəli, ona göre həbs olunacaq ki, hakimiyyətə karşı çıxdılar pandemiyada. Və öz sözlərini hakimiyyətə ötürdülər, öz mesajlarını hakimiyyətə ötürdülər ki, bəsdir bu qədər əziyyət, əzab, xalq yazıqdır. Amma hakimiyyət bunun cəzasını onlara verəcək. Çünki bilirsiniz ki, kim Əliyev rejiminə dil uzadırsa, haqqı sözünü deyirsə, dərhal Əliyev onun başını kəsməlidir. Və ölkəmizdə ziyalı yoxdur. Ziyalılarımız ölüb, çoxdan. Adları ziyalıdır, özleri isə yoxdur. Əgər o ziyalılar olsaydı, Azərbaycan xalqı bugünə düşməzdi. Və sağ olsun o müğənnilər ki, heç olmasa pandemiya dövründə çıxdılar, haqq sözlərini dedilər. Və ar olsun o ziyalılara ki, o müğənnilərə ki, o artistlərə ki, bugünləri yaltaqlıq edirlər, köpək kimi. Yala hörənlər də onlar. Bəyəm, siz bilmirsinizmi ki, Azərbaycan xalqı hansı vəziyyətdədir bu dağa? Sizin ola bilər, arxanızda 5-10 manatınız olsun. Amma bu xalqın o 5-10 manatı yoxdur. Həqiqətən də çox utanc vericidir. Baxıram, bəzi müğənnilərə necə yaltaqlıq edirlər. Adamın əti tökülür sabahında. Yenə də Allah xalqımızı qorusun.